1991-ci ildən 1995-ci ilə qədər Azərbaycan Silahlı Qüvvələrində komandir kimi xidmət etmişəm. Hərbi hissə əsasən Füzuli rayonunun sol cinahında Cəbrayıl sərhədindən Füzuli rayon Cuvarlı kəndinə qədər 23 kilometrlik bir ərazinin müdafiəsini təşkil edir. Biz ordunu təşkil edəndə silahsız gəlmişdik, bir kağızla gəlmişdik və bir gün ərzində Füzuli rayonun İşıqlı kəndindən 72 nəfər könüllü olaraq hərbi hissəyə üzv yazıldı. Bundan sonra Cuvarlı, Xələfşə, Qoçəhmətli, Arış, Qaradağlı, Qarakollu, Corazıllı və Füzuli rayon bütün kəndlərindən axıb gələn könüllülərdən ibarət olaraq böyük bir hərbi hissə yaratdıq. Sentyabr ayının 27-sində mənfur düşmənlərimiz Azərbaycana yenidən torpaq iddiasına düşərək hücum təşkil elədilər və bu hücum nəticəsində bizim Vətən müharibəsi başlaması oldu. Vətən müharibəsi başlanan günü oğlumla mən könüllü olaraq Azərbaycan Silahlı Qüvvələrinə yazıldıq və cəbhəyə getdik. Düzdür, oğlum 27-sindən cəbhədə oldu, mən 30-undan cəbhədə oldum. Hər ikimiz Füzuli rayon ərazisində görüşdük, eyni hərbi hissədə görüşəsi olduq. Çünki onları göndərmişlər bizim hansı hərbi hissədən ki silahlandırılacaq o hərbi hissəyə. Və 30-u günü könüllülərdən ibarət olan keçmiş döyüşçülər, mənim öz döyüşçülərim tərəfindən en hərbi hissəyə təhvil verildik. Könüllülərdən ibarət dəstənin ən yaşlısı mən idim 62 yaş, ən cavanı isə 47 yaşında. Biz 72 nəfərlə en hərbi hissəyə təhvil verildik və döyüşlərə qatıldıq. Biz o hərbi hissəyə gələndə 18, 19, 20 yaşında əsgərlərlə qarşılaşdıq. O vaxt hələ səfərbərlik elan olunmadığı üçün nizami ordu ilə. Və mənə birinci sual belə oldu ki, Ağsaqqal, bura nəyə gəlmişsiniz? Mən cavab verdim ki, döyüşməyə. Qayıtdılar ki, biz ölmüşük, siz bura gəlmişsiniz. Ən maraqlı hadisə oydu. Əsgərlər də bizim döyüşə girməyimizi istəmirdilər. Və biz onsuz da bilirdik ki, nəyə qadirik və nə edə biləcəyik. Bu müharibə birinci Qarabağ müharibəsindən çox fərqlənirdi. Fərqi nədən ibarət idi? Ordu üçün nə lazımdırsa olunmuşdur. Silahdan tutmuş geyimə qədər, geyimdən tutmuş yeməyə qədər. Bu müharibədə ən böyük qələbəmizin əsasını təşkil edən artilleriya və aviasiya çox yüksək səviyyədə işləyirdi.